birinci Respublikanın ilk beynəlxalq rəsmisi, Xarici İşlər Naziri və Parlament sədri Əli Mərdan bəy Topçubaşov 100 ilin adamlarında. Parisdə diplomatik missiyanın gizli məqamları, Amerika prezidenti Wilsonla görüş və ermənilərlə danışıqlara nail olmuş əfsanəvi diplomatın ağrılı həyatı. Bir saatda belə parlament sədri kimi vəzifəsini kabinetində icra edə bilməyən Topçubaşovdan silahdaşları Məmməd Əmir Rəsulzadə Əhməd Ağaoğlu niyə üz döndərmişdi? Tədqiqatçılar, tarixçilər, rəsmilər və sənədlər danışır. Topçubaşovun Türkiyədə yaşayan 98 yaşlı nəvəsi Gülnarə xanım ilk dəfə ekranlarda xatirələrini bölüşür. Əli Mərdan bəy Topçubaşov haqqında həqiqətlər 100 ilin adamlarında. 28 may 21:30-da.